Gəlin biz qurağımızı dəvət eləyək və başlayaq söhbətimizə görək. Bu günləri hörmətli Rüstəm müəllim bizlərə nə deyəcək? İnanıram ki, bugün çox maraqlı bir söhbətimiz olacaq əziz vətəndaşlar, amma gəl biləyək. Söhbətdən əvvəl mən hesabatı verim, elə bərə başdan. Bilərsiniz ki, 28 maydan bugünə qədər Azərbaycan xalqı, daha doğrusu belə deyək, Azərbaycanda yaşayan Azər Fidim ailəsinin 80-90 min üzvü kanalımıza nəqdə yardım edib. Demişdim mən sizə, 28 mayda bir nəfər sağ olsun 1 manat yardım edəmişdi. 29 may. Deməli, bir nəfər 2 manat, 3 nəfər ərəsi 5 manat, bir nəfər 10 manat, 27 manat. 30 mayda 2 nəfər ərəsi 1 manat, 2 nəfər ərəsi 10 manat, bir nəfər 11 manat. Cəmi 33 manat yardım olmuşdu. 31 mayda, yəni dünən, bir nəfər 7 manat, bir nəfər 10 manat, 17 manat cəmisi yardım olub. Bugün isə vətənlər 1 iyun. Deməli, bugünə qalıq 1271 manat idi. Ayın 31 mayda 1271 mapulumuz var idi. Ondan 500 manatımız Azər Fidim ehtiyaclarını xərcləmişik. Və bugün bir nəfər 1 manat, bir nəfər 2 manat, bir nəfər 10 manat, bir nəfər 50 manat ödəyib 63 manat. Bugün hesabımızda 834 manat var. İyun ayının 15-nə qədər biz ən azı 1000 manat tapmalıyıq oradan-buradan düzəltməliyik ki, İlham Mastanoğlu'nun həbsxana xərclərini ödəyə bilək. İlham Mastanoğlu bizə görə, sənə görə şəxsən, Azərbaycan xalqının namusuna, ləyaqətinə görə həbs olunub. Biz dostlar öz hesablayında belə bu yardımla, bu maliyyə ilə əlində milyardlar olan bir rejimə qarşı biz nə edə bilərik? Çox təəssüf, çox təəssüf deyəsən, hələ də xalq dərk eləməyə başa düşmür ki, söhbət nədən gedir, biz kimlərlə üzbəyüzük? Çox təəssüf. Dostlar, efirdə bizim rejissor təqdim edir, göstərir, hansı qaydada yardım eləmək lazımdır. Azərbaycanda yaşayan vətəndaşlar istənilən o milenium deyilənələrə aparatlara yaxınlaşırsanız, orada bank xidmətlərini seçirsiniz birinci addım olaraq. İkinci addım seçirsiniz kapital bankı, üçüncü karta mədaxili seçirsiniz və kartın nömrəsini, İlham Aslanoğlu'nun kartını görürsünüz orada yazılıb da, axırı 60-69-dan bitir. Bu ekranın şəkilini çəkin və bu qaydada həm özünüz istifadə edin, həm də göndərin dostlara, tanışlara, izah edin, başa salın ki, insanlar yardım eləsinlər və dünyanın bütün Azərbaycanlarına buradan mən səslənirəm, Azər Fidim ailəsi üzvlərinə. Bu gündən başlayaraq ailə üzvlüyü haqlarını ödəməyi unutmayın dostlar. Xahiş edirəm, yardımlarınızı əsirgəməyin.